Salam, mən Arzu Yaşar qızı. İkinci testin izahına birlikdə baxaq. Çox maraqlı testdir. Deməli, A kəndindən B kəndinə qədər olan 9 kilometr yolun 6 kilometri enir. Qalanı yoxuşdur. Avtomobilin enişdə sürəti 150 metr böl dəqiqə, yoxuşda sürəti 120 metr böl dəqiqədir. Avtomobil A kəndindən B kəndinə nə qədər vaxtda gedib qayıdar? Gəl belə düşünək. Bu bizim A kəndimiz. Və deyir ki, 6 kilometre eniş, 3 kilometre qalanı. Yəni 9 kilometrdirsə, düzdür mü? 9 kilometrin 6 kilometri bu şəkildə eniş olarsa 9 çıx 6 bu bizə verir 3 kilometr yoxuş. Çox maraqlı məsələdir. Diqqətlə qulaq asaq. Deməli, enişdə sürəti 150-dir. Hal-hazırda A nöqtəsindədir. A nöqtəsindən 6000 gələcək kilometri metrə çevirirəm. Nəyə görə? Çünki sürət metr böl dəqiqə ilə verilib. Daha sonra 3000 isə bu şəkildə yol gələcək. Gəldi çatdı B-yə. Gəlin əvvəlcə vaxtı tapaq görək nə qədər vaxt itirdi. Neynirik? Deyir ki, enişdə sürət 150 metr böl dəqiqədir. Ona görə 6000-i bölürəm 150-yə. Deməli 40 dəqiqə, bax buradan bura qədər bu hissə 40 dəqiqə. 3000-i də bölürük. Yoxuşda sürət 120-dir. 3000-i də 120-yə bölsək, burada da olur 25. Yəni bu 40 dəqiqə bu hissədir. Bu hissədən B hissəyə isə 25 dəqiqə, yəni ümumi A'dan B'ye 65 dəqiqəyə gəlib çatdı. İndi hal-hazırda B nöqtəsindədir. Geri qayıdır. Çünki qayıtmağı da soruşur axı bizdən. Bəs onda neyləyirik? Deməli, burada diqqət edirsiniz nəyə? B nöqtəsindən geri qayıdanda artıq eniş buradır. Bu hissə olur bizdə yoxuş. Düzdür mü? Dəyişdi. O zaman yenidən həll edirik. Deməli, biz bilirik ki, bura 3000 metrdir. Bura 6000 metr. 3000-i 6000-i yazdıq. 3000-i bölürük. Artıq burada eniş olduğuna görə eniş sürətinə, yəni 150-yə. Bu bizə verir 20. 6000 olur bizdə yoxuş. Yoxuş sürətimiz də 120. Bölürəm 120. Oldu 50 dəqiqə. Yəni neçə dəqiqəyə qayıtdı? 70 dəqiqəyə. 65 dəqiqəyə gedir. 70 dəqiqəyə qayıdır. Bu bizə verir 135 dəqiqə. 135 dəqiqədə 1 saatımız 60 dəqiqədirsə, 2 saatımız 120, 2 saat 15 dəqiqə. Düzgün cavab C variantı. Çox maraqlı bir test idi. Ona görə izahı paylaşmaq istədim. Uğurlar. Növbəti izahlarda görüşərik.